Afqanistan talibləri tərəfindən yenicə məğlub edilmiş ABŞ və tərəfdaş ölkələrin hərbi kalyası güclü mövqeydən nüvə raketlə Rusiya-ya öz qaydalarını tətbiq etməyə çalışır. Hərbi məsələlər üzrə ekspert Aleksandr Xralyankov Sputnik Azərbaycan-dakı məqaləsində belə iddia edib. Faktoxla ABŞ və tərəfdaş ölkələrin Afqanistan-da taliblər tərəfindən məğlub edilib-edilmədiyini yoxlayıb. 11 sentyabr terror hadisəsindən sonra Taliban ABŞ-ın Əl-Qəda liderlərini təhvil vermək tələbini raddedib. Bundan sonra ABŞ terrorçuların Əfqanistandan dayaq məntəqəsi kimi istifadəsinə mane olmaq məqsədi ilə Əl-Qəidə və Taliban-a qarşı əməliyyatlara başladı. Taliban rejimi 2001-ci ildə devrildi. 2014-cü ildə ABŞ və NATO Əfqanistandakı döyüş missiyasını başa vurub. 2020-ci ildə ABŞ və Taliban arasında imzalanan Doha sazişinə görə növbəti 14 ay ərzində ABŞ və müttəfiqləri bütün hərbi qüvvələrini Əfqanistandan çıxaracaqdır. 2021-ci ilin aprelin 14-də Bayden sentyabradakı ABŞ qoşunlarının Əfqanistandan tam çıxarılacağını rəsmi elan etdi. Beləliklə ABŞ və müttəfiqləri Əfqanistandan Talibana məğlub olmaqla yox, mərhələli şəkildə davam edən razılaşma nəticəsində çıxıb. Fakt yoxlanan gəldiyi nəticəyə görə ABŞ və müttəfiqlərinin Taliban tərəfindən məğlub edilməsi iddiası antiqarq propagandasıdır.